Efirdə gündəlik verilişidir, studiyada Bəxtiyar Həsənovdur. Ermənistanın Gümrü şəhərində Rusiya hərbi bazası yaxınlığında keçirilən aksiyada 100-dən çox adam saxlanılıb. Etirazçılar Rusiya hərbi bazasına gedən yolu bağlayıblar. Aksiyacılar bildiriblər ki, Rusiya hərbçilərini işğalçı elan edə bilərlər. Biz dünyaya göstərəcəyik ki, Ermənistan 102-ci baza adı ilə Rusiya qoşunları tərəfindən işğal edilib. Milli Demokratik Qütb Təşkilatının üzvü Vahe Qasparyan bildirib. Bazar günü keçirilmiş aksiyanın iştirakçı həmçinin bəyan ediblər ki, Ermənistan KTMT-dən çıxmalı və Rusiya işğalına yox deməlidir. Aksiya iştirakçıları Laşın yolunda yaranmış vəziyyətə görə o cümlədən Rusiya sülhməramlı kontingentini də günahlandırıblar. Aksiyacılar Rusiya sülhməramlı kontingentindən Laşın yolu ilə bağlı öhdəliklərini yerinə yetirməyi tələb ediblər. Qeyd edək ki, Azərbaycan Xarici İşlər Nazirliyi bundan əvvəl İrəvanın Azərbaycan ərazisində qeyri-qanuni fəaliyyətini davam etdirmək üçün beynəlxalq tərəfdaşları bilərəkdən Laşın yolundakı vəziyyətlə bağlı çaşdırdığını bəyan edib. Mövzu ilə bağlı politolog Samir Hümmətovla danışacağıq. Samir bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun Bəxtiyar bəy və sizi və bütün izləyiciləri salamlayıram. Təşəkkürlər. Samir bəy, görünən odur ki, Ermənistanda hakimiyyətin əsas siyasəti anti-Rusiya mövqeyini inkişaf etdirmək və bütövlükdə cəmiyyəti buna hazırlamaqdır və illərdir bu müxtəlif formada özünü göstərir. Həmçinin ötən gün keçirilən aksiyada türkofob və azərbaycanofob şüarlar da səsləndirilib. İstərdim bununla bağlı ilkin olaraq sizin fikirlərinizi eşidək. Təşəkkür edirəm Bəxtiyar bəy. Öz onu qeyd edin ki, türkofobiya, Azərbaycanofobiya qarşı belə bir siyasət Ermənistanın siyasi ideoloji xəttinin əsas bazasını təşkil edir. Bu proses 1, 2, 3, 5 ilin deyil, artıq uzun illərdə də əsrlər boyu demək olar ki, yəni bura gəldikləri dövrdən başlayaraq bu proses davam etdiriblər və onların özlərinə görə ki, onların varlığının saxlanılmasının mayası məhz Azərbaycanlara qarşı, Türklərə qarşı, ümumiyyətlə Azərbaycana və Türkiyəyə qarşı nifrətdən doğan bir ideologiya ilə formalaşır. Qaldı ki, Rusiya ilə bağlı münasibətlərə gələndə, Ermənistan aydın məsələdir ki, son 2018-ci ildən bu yana, yəni son 5 il ərzində tutduğu siyasi xətt onu deməyə əsas verir ki, Ermənistanın əsas maraqları qərblə prosesləri uzlaşdırmaq və qərbə yaxınlaşma siyasətini gücləndirməkdir. Bunun fonunda isə Rusiyadan aralanma və Rusiyanın təsirindən canlanıb qurtarma kimi xarakteriz edilə bilər və nəzərə almalıyıq ki, 2018-ci ildə Nikol Paşinyan hakimiyyətə gəlməsi müəyyən mənada Rusiyanın maraqlarını Ermənistana kölgə altına qoymuş oldu. Düzdür. Deyə bilmərik ki, tamamilə Rusiyanın təsiri burada idi. Xeyr, Rusiyanın kifayət qədər hələ ki təsiri var Ermənistan üzərində. İstər Ermənistan iqtisadiyyatı üzərində, istər Ermənistanın daxili siyasəti üzərində, hərbisi üzərində bu bir mənalı şəkildə var. Amma indiki mövcud Paşinyan hökuməti qərblə əməkdaşlıq çərçivəsində bu təsirləri azaltmağa çalışır. Və hesab edirəm ki, regionda baş verən proseslər də elə eyni zamanda Qarabağda baş verən proseslər, Azərbaycanlı ekoaktivistlərin Laçın-Xankəndi yolunu yolunda etiraz aksiyası keçirməsi və Rus hərbiçilərinin həmin ərazidə belə deyim, mümkünsə post qurması və gediş-gəlişə maniyyə yaratması ondan xəbər verir ki, deməli Ermənistanda da bu məsələdə narahatlıq hiss edən tərəflər var və Qarabağ ermənilərinin Ermənistana gediş-gəlişinin tam şəkildə təmin edilə bilməməsi. Çünki burada humanitar məsələlərlə dəhliz işləyir. Bununla bağlı hər hansı bir problem yoxdur. Və Rus hərbçiləri də həmin o humanitar məqsədli belə deyək, adımları atmaqsa sərbəstdir. Orada bir problem yaratmır Azərbaycan ekosistemlər. Amma Azərbaycanın Xocalı, Xankəndi və digər ərazilərində olan təbii sərbətlərin qanunsuz şəkildə istismar edilib Ermənistan üzərindən, yəni Laçın dərzəli vasitəsilə Ermənistan üzərindən xaricə daşınmasının qarşısı artıq alınıbdır və buna imkan vermirlər Azərbaycanlı ekoaktivistlər və hətta Azərbaycanlı mütəxəssislərin orada fəaliyyəti ilə bağlı, yəni monitoring ilə bağlı belə deyək, çağırışlar da öz qüvvəsində qalır, artıq bir ay yaxında bu proses baş verir. Yəni bunlar onu göstərir ki, ümumilikdə Ermənistanda bir ciddi narahatlıq var. Çünki Qarabağ ermənilərlə Ermənistan erməniləri arasında bir qopma hiss olunmaqdadır. Hətta yayılan məlumatlarda Paşinyan bir də Təhlükəsizlik Şurasının iclasını da keçirməyə çalışır və burada Qarabağ ermənilərinin də
nümayəndələrin iştirakını təmin etməyə çalışır. Görsən ondan ibarətdir ki, Paşinyan həm də Qarabağdakı olan o mövcud separatçı rejimdə olan təsirlərin də azalmasını istəmir. Çünki son baş verən proseslər ondan xəbər verir ki, və eyni zamanda Basanyanın istifaya göndərilməsi də onu göstərir ki, deməli, Rusiya öz maraqları naminə hərəkət eləməyə çalışır burada, Vardanyanın, Ruben Vardanyanın timsalında. Ermənistanda Paşinyan isə özünün maraqları naminə. O xandan düşünürəm ki, Paşinyan iki silahlı yüzüm etmək istəyir Rusiya üzərində. Bir ölkə daxilində hərbi bazalarının buradan çıxarmasından bağlı mitinglərin keçirilməsinin təşkil edilməsi, yəni bu həyata keçirilməsi. İkinci bir tərəfdən isə Qarabağda mövcud olan separatçı rejimin özünə sadiq qüvvələrindən orada saxlanılması məsələsi. Bu iki proses üzərindən gedir və eyni zamanda Paşinyan əlbəttə gözbaşına bu işi görmür. Ona dəstək verən qüvvələr var və onu Qərbin dəstəyi hiss edilməkdədir. Qərb isə Rusiya üzərində iki tərəfli hücum edir. Bir tərəfdən Ukrayna məsələsində Ukraynanı silahlandırmaqla bu proses həyata keçirir. Digər tərəfdə Qafqazda Ermənistanı daha çox əhalini, yəni indiki Paşinyan imkanları daxilində, Paşinyan hökuməti imkanları daxilində əhalini səfərbər etməklə Rusiyaya qarşı qaldırmağa çalışır ki, Rusiyanı müəyyən mənada Qafqazdan sıxışdırıb çıxarsın. İndi bu proses gedir. Hansı vaxta qədər gedəcəyi isə təbii ki, hadisələrin gedişinə asılıdır. Bir də tərəflərin bir-birinə güzəşdə gedib getməyəcəyinin asılıdır. Əlbəttə ki, Rusiya mümkün variantda bu ərazidən çıxmaq niyyətində deyil. Yəni, Ermənistandakı 102-ci bazasını 2047-ci ilə qədər saxlamaq niyyətindədir. Çünki müqavilədə də o göstərilir, 97-ci müqaviləsində. Və əgər bu baş verməyəcəksə, hesab edilən ki, Rusiya Ermənistan daxilində özünə sadiq qüvvələr vasitəsilə prosesi gərginləşdirmək və daha hətta vətəndaş müharibəsinə geri çıxacaq bir vəziyyəti gətirib çıxartmaq istəyər. O baxımdan düşünürəm ki, Ermənistandakı mövcud hökumət taktiki gedişlər eləməyə çalışır. Bu strateji deyil, çünki strateji olmaq üçün gərək ağıllı başlı addımlar atılsın. Burada isə kör təbii addımlardır. Belə bir taktiki gedişlər eləməklə Rusiyanı bölgədən sıxışdırmağa çalışır, daha doğrusu Ermənistandan sıxışdırmağa çalışır. Bunun isə nə qədər real olacağını təbii ki zaman göstərəcək. Samir bəy, bəs Nikol Paşinyanın Moskvanı Cənubi Qafqazdan sıxışdırıb çıxarılmasına yönədilmiş siyasətinə Kremldən nə kimi münasibət göstərirlər? Əlbəttə, Kreml administrasiyası hələ ki bu məsələdə susqunluq nümayiş etdir. Görsənən odur ki, Kreml administrasiyası hadisələrin gedişini deyir ki, hansı istiqamətdə cərəyan edəcək və əlbəttə onlar da yaxşı başa düşür ki, Nikol Paşinyanın bu cür addımları onun özündən qaynaqlanan deyil, yəni Nikol Paşinyanın belə deyək də ağlına bələd olduqları üçün, yəni siyasi düşüncəsinə bələd olduqları üçün hələ ki məsələdə bir az izlənmə mövqeyində olurlar və hadisələrin gedişatını izləyirlər. Görsən ondan ibarət ki, mütləq Kreml administrasiyasının cavab gələcək Paşinyana və bir qarşı durmanın olması gözləniləndir. Və ola bilsin ki, hətta ordu daxilində olan və Rusiyaya bağlı qüvvələrin imkanlarına istifadə edir. Paşinyana qarşı yenidən bir qiyam formasında bir addımlar atmağa çalışacaqlar ki, Paşinyanı sustursunlar. Amma indi bunu nə qədər bacaracaqlar, bu məsələn kim tərəfdir? Və yaxud da ki, özünə sadiq olan müxalif qüvvə kimi qəbul etdikləri Robert Koçaryanın və digər erməni müxalif nümayəndələrinin vasitəsilə bu proseslərdə bir yeni dəyişim etməyə çalışacaqlar. Yəni, bir yaxın vaxtlarda əgər biz bu qüvvələrin əli ilə bir etiraz aksiyaları, mitinglərin keçirilməsini görsək, buna təcrübələməyə, çünki bu Rusiyanın imkanları ilə həyata keçirilmiş bir addım ola bilər, düşünürəm ki. O baxımdan düşünürəm ki, hələ ki, Kreml administrasiyası hadisələrin gedişini deyir. Yaxın zamanlarda baş verə biləcək proseslər, yəni indiki bu Paşinyanın dəstək verdiyi mitinglərdə baş verəcək proseslərin aslı olaraq hesab edirəm ki, Kreml administrasiyası addım ata bilər. Amma bu dəqiqə Moskvanın imkanları xaricindədir, harasa təsir eləmək orada. Çünki elə bir vəziyyətdir ki, indiki orada, elə bir vəziyyətdir ki, çox tərəfəsdələrin daha çox ölkə miqyasına yayılıb, Rusiyanın buradan çıxmasını tələb eləyə biləcək qüvvələri formalaşdıra bilərlər. Bunu da Rusiya istəmir. Görünür ki, hələ ki, ona görə hadisələri zaman axarına buraxır və bir də diqqətlə prosesləri izləyir görmələr.
burada ne baş verecek? Paşinyan hansı adımlara girecek ve ondan sonra yerdin ki Kırım Administrasyonu'ndan bir açıklama gelecek veyahut da ki bir adımlar. Böyle ihtimal ki Peskov'dan veyahut da ki Zaharova'dan bir mütlak bir açıklama olacak. Yani bugün de sabahta böyle bir açıklamanın olması böyle ihtimal ki mümkündü. Çünkü Rusya'da bunu oturup tam seyirci vaziyette izleyebilmez akra kadar. Samir Bey, her zaman olduğu kimi maraqlı fikirlərinizi eşitdik və buna görə sizə təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm. Buyurun. Təşəkkürlər. Buyurunlar. Xatırladım ki, həm söhbətin politoloq Samir Hümbətov Ermənistan cəmiyyətində hökm sürən anti-Rusiya əhval-ruhiyyəsinin artması barədə radiomuza danışdı. Bizi dinləməyə davam edin. Sağlıqla qalın.